Mən sizə çox bəsit bir misal verəcəm. Bir kişi çılpaq qadın görəndə özündən asılı olmadan ehtirasa gəlir. Düşünün ki, bizim həddi buluğa çatmış oğlanlarımız var və bütün şəhər 80% çılpaqdır qadınlar. Bu oğlanların ehtirasa gəlirlər sağlamlıq baxımından. Bu axı cinsəl akta keçmir. Hə, psixoloji narahat edir. Cinsi xəstəliklər yaranır. Siz heç bir elegant, zövqlü fransız qadınını dərin dekolteli, hündür ayaqqabılı, qısa yubkalı görməzsiniz. Hə, İngilis kraliyyət ailəsində ümumiyyətlə hamısı bağlı geyinirlər. Ümumiyyətlə açıqlıq daha aşağı status göstəricisidir. Ümumiyyətlə insan nə vaxt geyinməyə başladı? Əncir yarpağı nə vaxt oldu? İnsan Mədəniyyət utanmağa yarandı. başlananda. Utanmaq nədən yaranır? Həyadan. Gözəl. İnsanın həyası varsa utanır, utanırsa geyinir.